çətinliklə hamısı göz qabağımda qalmışlar. Əvvəl deyil sizin vasitəvizdə Xəzərlə Kənan sponsoruna bir dənə buradan mesaj göndərək də. Yəni, Bakı Futbol Klubunun bunu söyləmişik dəfələrlə. Heç bir maliyyə çətinliyi yoxdur. Maliyyə çətinliyi bir oldu ki, bəzi biznes strukturlardır, iş adamlardır. Aramızda olan maliyyə əlaqələrindən qalan, əməliyyatlardan qalmış zadoz listeyimdə, yəni borç qalıqlarının vaxtında qaytarılmamasıdır. Ona görə də bu da bizə bəlkə təsir edir. Yəni, tək Bakıya yox, Bakının digər öhdəliklərinə, məsəl üçün, Fransada bugün Lansın vəziyyəti çox ağırdır. Hətta deyim sənə saat, deyim sizə saatlar qalıb ki, məsəl, aqibətinin həll olunması. Ona görə sizin vasitəvizdən Xəzərlən Kənan Sports soruna müraciətim var. Adda çəkə bilərəm, Ələddin bəyə müraciət edirəm ki, yəni günü bugün bir tədbir görsün və bizə olan borç qalığına təcili ödəməlidirlər. Ələddin bəyə palmalı rəsmisidir, yəni? Bəli, palmalı rəsmisidir. Nə qədərdir məbləğdir? Məbləğ açıqlamaq düz deyil, ancaq tam Bakı Futbol Klubunun uzun müddət bir büdcəsidir o. Az bir digər kimlərin borcu var ki, onun ödənməsi vacibdir? O, bəzi yoldaşlar var. Yəni, bugün tək elə Xəzərlən Kənan sponsoru ilə məsələmizi həll eləsək, heç bir problem qalmayacaq. Nə Bakıda, nə də Lansıda. Sportların hamısı yerli şirkətlərdəndir. Bir biznes strukturlardandır, bəli. Biznes strukturlardandır, bəzi təşkilatlardandır, belə deyim. Mətbuatda məlumat yayılmışdı İspan mətbuatında ki, mayda bu qəbələ başladıqdan sonra Atletico Madridlə yeni mövsüm danışıq. Bu oktyabrda başa çatır, bilirsiniz, Land of Fayan kontraktı. Atletico Madridin. Bir çox istəklər var digər ölkələrdən, ancaq onların seçimi, of course, Land of Fire-da hansı ki uğur gətirib Atletico Madridə, ona görə danışıqlar gedir. Yəqin ki, uzanıb-uzanmaması indi qərar məsləhətləri qərar gedir. Oktyabra qədər güynəcəklər o Bakı kimi? Oktyabra qədər definitli ingilislər demişlər, 100% oktyabra qədər Land of Fire qalacaq onların baykalarında. Azam, danışıqlarda olubmu ki, Land of Fire Azərbaycan yanına forması ilə Atletico daha aşağı məbləğə razıdır bu reklamı? Əlbəttə, yəni təşriflər var ki, digər ölkələrdən təşriflər var, 3 qat bizimkindən yüksəkdir. Ancaq bunlar yenə də, axı bunlar bunu qeyd deyiblər ki, yəni Simone ilə Land of Fire-ın gəlişi eyni vaxtda düşübdü Atletico Madrid üçün. Bu da bunların tarixində böyük bir iz qoyubdur. Ona görə onlar birinci növbə Land of Fire ilə davam etmək istəyirlər. Özdə büdcəsi nə qədər aşağı olsa da digər təşriflərdən. Komanda Bakının vəziyyətini düzəldilməsi üçün indi borcları başa düşdük. Bakını saxlamışıq sözün düzü. İndi oldu. Yəni bir məsəl deyim, tarixdir də tarix yazıldı, olmamalı idi. Ancaq ha gözlədik, nə qədər bunu indi rəsmi elan edirik, ancaq nə qədər aramızda danışıqlar olubdu. Sifarişlər göndərmişik, məktublar yazmışıq. Son məktubumuz dekabrın axırı olubdu. Onda da yenə də xəbərdar elədi ki, çox təhlükəli bir duruma çatırıq, həm klubun özündə, bizim klubda, həm Fransadakı klubda. Ona görə birisi həm imayətçisi, həm də ki, klub Azərbaycana məxsusdur. Ona görə xahiş eləmişdik biz onlardan ki, bizə çatası məbləqləri yubatmasınlar, vaxtında ödəsinlər, ancaq heç bir reaksiya yoxdur. Ona görə sizdən xahiş eləmişdik. Bəlkə sizin vasitəvizdən onlara bir sifariş gedir ki, onlar özü də belə bir şeydir ki, bu bir həftə, 10 günü də yoxdur. Bunu bu gün, axşam ya birinci gün həll eləməlidir. Çünki artıq dünən Fransa səfirliyindən də görüşmüşük. Vəziyyət o qədər kritikdir ki, Lansda bu gün artıq məbləğin ödənilməsi barədə elə bir ki, əmin eləməliyik ki, olsun ya sabah orada oyun var Paris Saint-Germain-lə. O Paris Saint-Germain-lə oyundan da sonra müəyyən ixtişaşlar da ola bilər ki, azərkeşlər tərəfindən. Çünki son oyunda da biraz qarma qarşı olubdur. Özü də anti hafiz şeyləri, anticar və lozunqları da çıxıbdır. Doğrudan da oyun da yarımcıq dayanıbdır. Bilirsən, baxmısınız, baxmamışsınız. İndi bunun sabah da oyun var. Sabah da başqa şeylər ola bilər. Həqiq deyiləm, çox təhlükəlidir. Ona görə uşaqlar, qardaşlar, böyük hürmətimiz var onlara. Ancaq bunlar bunu düşünüb, bugün axşama qədər qərar verməlidir ki, ödənməlidirlər. Hafiz bəy, Palmalinin rəhbəri ilə, Mübariz bəy ilə bəlkə danışınız olub, yəni hər halda? Mübariz bəyə narahat eləməmişik. Bizim danışıqlarımız Ələddin bəy ilə olub. Ona görə də Ələddin bəyin özünü tapamırıq sözündüzü. Ələddin Aykaç. Onunla danışımız olub. Ona görə onu da axtardıq, tapamadıq sözündüzü. Ona görə bəlkə mətbuat onu tapa bizim əvəzimizdən. Və bunu hətta Mais müəllimə də söyləmişik, ona da xahiş eləmişik. O da bizə kömək məqsədi ilə çalışıbdır ki, bu ödənilsin. Ancaq indi Ələddin bəy işləri ilə bağlı, ora-bura uçuşuna bağlı yəqin zaman yoxdur. Ancaq vəziyyət o dərəcəyə gəlib çatıb ki, bu ödənilməsə çox böyük bir problemlə olacaq Fransada, çox böyük problemlə.